dostlarımız, belə bir ifadə var ki, ən yüksəkliyə qalxmaq üçün hardansa o zirvəyə qalxmaq lazımdır. Yəni, ən aşağıdan yuxarıya. İllərlə təbii ki, biz o zirvədə olduq və tamaşaçı zövqünü oxşadıq və bizi sizə sevdirən nə oldu? İsti münasibət və səmimiyyət. Axşam şovsu 5-də 5 başladı. DJ Kənan. Və qardaşın adı da deyil. Azər Abbasov. Canlı ifa oldu da dostlar. Bəli, bəli, canlı ifa idi bir günləri. Həmişə yəni fikirləşirsiniz, maraqlı versiyalar. Mövzuya uyğun olsun hər şey. Yox, ümumiyyətlə canlı ifanız da superdir. Keyfiniz, əhvalınız necədir? Yaxşıdır hər şey. Xəbəriniz var xəbərdən? Necə? Xəbəriniz var xəbərdən? Yox. Harda? Sizdən gözləyirik bu xəbəri. Fil qulağında yatmısan? Bütün hamı bar-bar bağırır, artıq sevinənlər nə qədər var. Və artıq bəyan edim ki, 18 may gecə 12-dən etibarən karantin rejiminin növbəti yumuşalma mərhələsi həyata keçirilir. Bunlar nədən ibarətdir, dəyərli dostlarımız? Bulvar, park və istirahət mərkəzlərinə giriş, ümumiyyətlə, məkanlarına giriş tətbiq olunan məhdudiyyət 10 nəfərdən artıq qruplarda cəmləşməmək şərti ilə götürülür. Artıq, yəni, 10 nəfərlə çıxacaqsınız hara? Parklara və istirahət mərkəzlərinə, elə bulvara. İkinci, restoran, kafe, çay evlərində, eləcə də bütün ictimai yaşayış məkanlarında müştərilərə yerində xidmət saat 8-dən saat 6-ya qədər. Yəni, bu bizə aid deyil. Çünki biz bu vaxtlar efirdə oluruq. Bəli. Xəbər olasınız, inansın. Mən bunu gözləyirəm. Artıq, siz mənə sevindirdiniz. Hələ əsas da bizim yaşlı nəsil var. O insanlar var ki, bizə seyr edir və hər dəfə bezirlər. Yəni, buna da təbii ki, onlara da qınamayaq. Bütün gün evdə elə insanlar var. 3 otaq deyil, 2 otaqdır, 1 otaqdır. Onlar da darxıllar, onlara da bir şad xəbər. 65 yaşından yuxarı insanların evdən çıxmasına tətbiq olunan qadağa götürülür. Sosial məsafəni gözlənilməsi, qoruyucu vasitələrindən istifadə isə zəruridir. Yaşayış yerinə SMS icazə ilə xidmət vəsiqə və ya iş yeri barədə arayış əsasında tərk etmək sistemi ləğv olunur. Çox yaxşı, çox. Zahur bəy, biz Azərlə toylar üçün darıxmışıq. Olacaq, o da var. Onlar hələ ki qalıb. Hələ ki qalıb. İnşallah o birisi mərhələdə də onlar olacaq. Bəlkə də çoxları, müğənnilərimizin çoxları efirə baxırlar. Deyirlər ki, Zahur, şad xəbər ver, şad xəbər ver. Onsuz da şad xəbərləri həmişə biz verəcəyik sizə. Canlı-canlı efirimizdə bugün çox maraq doğuran bir efir təqdim olunacaq. Aman onsa keçid edək. Avroviziya müsabiqəsində ölkəmizi təmsil edənləri hər il həyəcanla izləyirik. Çünki o ölkələr içində bizim də üçrəyli bayrağımızın dalğalanması çox qürur vericidir. Həmin müsabiqədə ölkəmizi təmsil edən Eldar Qasımov, Nigar Camal... Leyla Quliyeva, Dilarə Kazımova, Samirə Əfəndi qonağımız olacaq. Bəstəkar İsa Məlikovun da bu işdə öz zəhməti var. 5-də 5 Xəzərdə. Aydayıq, Ramazan ayı və orucluğun növbəti günü iftarda artıq olanlar olacaq. İftar açı-açı bizə baxan tamaşaçılarımız olacaq. Allah Taala tərəfindən tutduğumuz oruclar qəbul olunsun, söylüyürük. Və dəvət edək bugünkü gecəmizə, bugünkü əyləncəmizə Eldar Qasımov və Nigar Camal cütlüyü dəvətlidir. Xoş gəliblər. Gözəl bir...
Tək mən qarışmıram, alqışlamıram. Sizi milyonlarla televiziya tamaşaçıları alqışlayır. Xoş gəlmisiniz. Çox sağ olun. Səfa gətirmisiniz. Xoş gördük, axşamı seyir olsun. Elvar bəy və Nigar xanım. Və Nigar bəy. Nigar xanım. Axşamı seyir olsun. Mikrofonlarla rahatçılıq yoxdur. İşləyir. Neyindirsiniz, nə var, nə yox? Hər şey aladı, hər şey çox gözəldi. Təklif, dəvətiniz üçün çox sağ olun. Xüsusi bir gündür, xüsusi bir vaxtlardı bizim üçün. May ayı, bu Eurovision ayıdır bütün dünyada, ən az Avropada. Ona görə də bizim də işimiz artır, efirlərimiz artır. Çox sağ olun, təşəkkür edirik. Bütün izləyicilərimizi buradan salamlayırıq. Ümidvaraq ki, axşamınız çox gözəl keçəcək. Nigar xanım, siz neyinizsiniz, necəsiniz? Mən evdar xanımı olmuşam. Əslində, bütün günü yeməklər pişirirəm evdən, bütün günü, amma doğrudan da çox xoşum gəlir ondan və inanırsınız, bilirəm ki, karantin bitir, amma onun bitməyini istəmirəm. Evdə tapılmırdınız. Yo, studiyalarda olurdu çox vaxt. Çox vaxt, əslində, subodu günləri də. Şənbə günləri. Şənbə günləri olurdu, bəli. Efirdə olurdu, Kastevədə, amma daha çox evdə qalırdıq. Evdə ya baxdım. O vaxtları müsabiqədə, yadımdadır, müsabiqədən gələndən sonra bir dəfə də elə oldu ki, təyyarə ilə siz də bizimlə bir yerdə uçmaq məcburiyyəti yox, elə belə bir imkan oldu. Röya xanım da uçurdu həmin təyyarədə. Baxdım ki, hamı gəldi, sizinlə şəkil çəkdirir, çünki birinciydiniz. İndilər necə, o şəkillər, o istəklər azalıb, yoxsa ümumiyyətlə onun üçün darıxırsınız mı o günlər üçün? Yox. Yox, elə üçün nə də mən deyərdim. Əslində, həm Eurovision fanatları, pərəstişkarları, həm də bizim izləyicilərimiz, pərəstişkarlarımız, nədənsə sən düşünürəm ki, məndən razı olarsan, hansısa başqa bir dünyadandılar. Çox ürəyi yumuşaq, çox könüllü, çox belə açıq insanlardır və həmişə bizimlə görüşməyə şaddılar. Nigar xanım, siz nə deyə bilərdiniz? Sevənlər yenə var o cürə. Daha çox oğlanlar deyə bilərəm. Amma var, əlbəttə ki, var. Və əgər mən soruşsalar ki, yenidən oru 2011-ə qayıtmaq istəyərdin, əslində, yox istəməzdim. Yox. Nəyə görə? Ona görə ki, yəni, o zaman 30 yaşındaydım, biraz çox uşaq kimi idim, tam başqa görüldüm. İndi də böyüdüm. İndi demək istəyir ki, mən indi uşağam. Yoxsa sənə baxıb, böyüdüm də. Böyüdüm, mən də halayım. Bugün söhbətimiz səmimi olacaq, bilirəm. Və digər qonağımızı da dəvət edək, o da xoş gəlib. Aparcıdır, kolleqamızdır və bəyan edim ki, Əməkdar Mədəniyyət işçisidir. Gözəl xanım Leyla Quliyeva gəlir. Leyla xanım, necəsiniz? Nə var, nə yox? Çox sağ olun, yaxşı. Deyirəm ki, sevinirəm bugün ki, mənim öz hündürlüyümdə aparcı var Azərbaycanda. Elə düşünün ki, mən də elə sizlə eyni boydayım. Bu hamısı illüziyadır, bu hamısı kiçik magiyalardır həyatımızda. Amma bir şey də etiraf etmək istəyirəm ki, sizə hörmətim başqa cürədir. Təşəkkür edirəm, Zarif bəy, qarşılıqlıdır. Salamlayıram həm sizi, Kənan əziz dostumuz, axşamınız xeyir olsun. Bu dəqiqələrdə Xəzər televiziyasını izləyənlərə ürəkdən axşamımız xeyir olsun demək istəyirəm. Bu dəqiqələrdə orucun son saatidir, oruç tutanların, iftara hazırlaşanların oruc namazı dualarınız qəbul olunsun inşallah. O günləri xatırlayırsınız, bayaq şolarla onu danışdım. Heç unutdum ki, unutmadım əslində. 11-ci il. Bəli. Amma bir şey deyim, Leyla xanım, yəqin siz də təsdiqləyəcəksiniz. Yəni, müsabiqədən sonra tənbəllik olur uşaqlarda. Yəni, artıq müsabiqə var, birinci olduq, sonra, çünki sizə verəcəm o sualı sonra, amma Leyla xanım qoy cavab versin. Buyurun. Sözün açığı, özləri buradadır deyə gəlişi gözəl görünsün deyə söyləməyəcəm bunu. Düz deyirsiniz, bəzən Eurovision səhnəsinə gedən ifaçıları biz çox tez arxayınlaşmış görürük. Elə bil, artıq o pilləni qazandı, sanki bir növ sakitləşir, sanki bir növ artıq özündə əminlik həddən ziyadə artır. Amma şəxsən Eldarın neçə mahnısının
ışıq üzü görməsinə şahidi olmuşam. Bir single-ını bərabər bir neçə il bundan qabaq, hələ mən başqa bir sahədə çalışırdım artıq o zamanlarda. I'm Free səhv eləmirəmsə adlanırdı həmin o single. Onun ışıq üzü görməsinə şahidi olmuşam, klipinin ışıq üzü görməsinə şahidi olmuşam. Nigar Cəmalın nə qədər duetləri yarandı bu və son, məsələn, onun indi son deyək də bu dövr üçün son mənim eşitdiyim və məni çox təəccübləndirən və çox da sevdiyim o gözəl mahnı Aygün bəylərlə birlikdə. Yəni mənim üçün Nigar Cəmal və Aygün bəylər heç vaxt bir araya gəlməzdi ki, o mahnıda gəldi. Çox, yəni mən deyə bilmərəm ki, Eldar və gözəl layihədir və deyə bilmərəm Eldar və Nigar. Şəxsən Eldar və şəxsən Nigar arxayınlaşdı. Bəlkə başqaları ilə bağlı sual versəydiniz, müəyyən mənada hə, razılaşardım sizlə. Amma Eldarla Nigara şamil olmaz. Həm də artıq biz kolleqayıq, teleaparıcıdırlar onlar. Hələ kolleq olmağa biraz var. Təcrübə alırıq və s. Dostlar, siz nə əlavə edə bilərsiniz, nə deyə bilərsiniz bu barədə? Okey, mən birinci deyəcəm. Birincisi, Eurovision tam başqa bir formatdır. Və hər kəs düşünür ki, oraya getməyə çox asandı, o səhnəyə çıxmağa, ingilis mahnı oxumağa. Onlar başa düşmürlər ki, yəni bu ingilis mahnı ingiliscə oxumaqdan başqa, yəni biz orada Azərbaycanı təmsil edirik və jurnalistlərlə görüşlərimiz var. Biz ingiliscə təmiz danışmaqdan başqa həm ingiliscə düşünməliyik. Yəni Avropaya daha yaxın psixologiyamız olmalıdır. Yəni və oradan qaydandan sonra düşürsən Azərbaycan show biznesə. Dadang, bizim üçün biraz şok bir şey. Çünki orada həm də komanda olur, amma siz artıq komanda olur, siz artıq təksiz. Burada Avropa stilində mahnılar keçmir, mütləq Azərbaycanca olmalıdır mahnılar. Həm də, necə deyim... Kömək eləyərəm sənə. Miqyaslar, mən deyərdim, qısaca deyərdim ki, miqyaslar başqadır. Bilmirəm, hansı miqyas yaxşıdır Azərbaycan daxilində olan miqyaslar ya da Avropanı görən insanlar üçün bu o miqyaslar daha yaxşıdır. Mən şəxsən özüm üçün o miqyaslara daha çox, onlara daha çox üstünlüyü verirəm. Çünki orada mən suda balıq kimi özümü hiss eləyirəm. Böyük bir komanda səni bir məhsul kimi yaradır, pöxtələşdirir, belə demək olarsa. Və insanların qarşısında çıxardır. Çünki bizim əsas işimiz insanları əyləndirməkdir. 3 dəqiqə də olsa, 5 ilə də olsa sadəcə əyləndirməkdir. Və bütün bu komanda, bütün bu heyət bizim üzərimizdə işləyib, bizi göstərir. Yenə də demək istəyirəm ki, o fərqlərdən, o təmbəllikdən, bəli, hərdən olur. Yəni, hər birimiz insanıq da, mən də misal üçün bir il, bir ay heç nə eləmək istəmirəm, sadəcə evdə olmaq istəyirəm, ev... ev şəraitindən sonra oturmaq istəyirəm, heç təmbəli eləyirəm də. Amma elər var ki, həqiqətən özlərini itirirlər səhnədə, sənətdə və heç nə etmirlər. Bu sadəcə yenə də həm miqyaslardan asılıdır, fərqi görürlər və onlara... bu fərqlərə uyğunlaşa bilmirlər. Həm də çox önəmlidir ki, yəni bu ulduzluq xəstəlik tutmasın onları. Bu da çox önəmlidir. Doğrudan. Mən bir şey sadəcə edəcəm dostlarımızın fikrinə. Bilirsiniz, industriya baxımından ifaçı özü özlüyündə neynəməlidir? Əgər o ifaçıdırsa, onun səsi var, onun istedadı var. O, öz musiqisi ilə məşğul olmalıdır. İfaçının çıxışlarını, ifaçının konsertlərini, ifaçının turnesini, klipini hazırlayan komanda olmalıdır, baza olmalıdır. Bax, o baza sarıdan mən belə düşünürəm ki, mən ifaçı olsaydım, bəlkə də bir əziyyət çəkərdim. Çünki özünüz dediniz də, görün nə boyda komanda cəmləşir və bütün komandanın bir hədəfi var, ifaçı. Təbii. Amma oradan gələndən sonra ifaçı və ifaçı. Qalır ki, mən necə eləyim? Bax, mən bu işimi qulpundan yapışım, yoxsa o işimi arxasınca gedim? Çünki bunlar Leyla xanım o qədər komandayı öyrənirlər, öyrənirlər, sonra artıq da müsabiqədən sonra komanda atır sizi bir okyana. Atmır, komandanın işi bitir də, biz dostluq eləmək. Artıq okyana, artıq okyanda siz özünüz baş çıxarmalısınız. Digər qonağımızı da dəvət edək, prodüser, bəstəkar İsa Məlikov gəlir dostlar. Xoş gəlmişsiniz, İsa bəy. Çox sağ olun. Keyfiniz necə, nə var, nə yox? Əla. Müsabiqəyə az qaldı. Az qaldı, bir gün qaldı. Amma inanılası bir halda öldü. Cəmat deyir, yəni ümumiyyətlə bunu necə baxacağı, necə qabaqlar, o tamaşaçı, biz də ümumiyyətlə həmişə belə deyək, efiri tamaşaçı ilə ünsiyyət başqa bir ləzzət verir insan, amma belə biraz quru olur. Amma ümumiyyətlə, müsabiqə necə keçiriləcək bu barədə? Müsabiqə deməzdim, müsabiqə olmayacaq. Çünki müsabiqə formatında Avroviziya ilk
dəfədir, yəni belə bir formatda olacaq. 65 il belə bir şey olmamışdı. Yəni festival formatında, konsert formatında keçəcək bu. 65 yaşında yuxarı olduğu üçün də artıq karantinə düşüb bu. Tamaşaçısı olacaq. İsa bəy tamaşaçısı olacaq yenə, yoxsa? Tamaşaçı olacaq? Tamaşaçı olmayacaq. Olmayacaq. Efirlər hər ümumiyyətlə kliplər veriləcək. Bu 43 klip veriləcək efirə. A, canlı da canlı performans da olmayacaq. Canlı da olmayacaq. Yəni canlı şəkildə ifalar oldu. Yəni belə deyim də, iki tədbir təşkil olundu bu təşkilatçılar tərəfindən. Bu Eurovision Home konsert deyilən bir tədbir idi. Bu konsertlər aprel ayından başlayaraq hər 5-ci gün canlı olaraq live performance YouTube kanalında, Eurovision YouTube kanalında, orada doğrudan da çox böyük çoxlu sayda izləyicilər var orada. Bu yəni bir format idi, bir tədbir idi. İkinci tədbir də Eurovision Europe Shine a Light adlanır. O sabah olacaq. Biz həmişə öyrəşdiyimiz Eurovision əvəzinə də deyə bilmərəm ki, çünki əvəzləyə bilməz. Üzr istəyirəm, bunlar yəni video rolik çarx şəklində çəkiləcək və veriləcək. Orada postkart deyilən bir şey var. Atkritka deyə bilərdə. Amma canlı performans, canlı çıxış. Açıqca, açıqca olacaq. Canlı çıxış hər bir ölkənin daha çətin olurdu. Daha çətin olurdu və yenə də deyim, məncə ümumiyyətlə indiki zamanədə bu texniki imkanlar çox böyükdür. Amma yenə də bu qərarı məncə düzgün qərardı. Çünki Eurovision-ın bu havası məhz canlı ifada, eyni səhnədə, tamaşaçılarla və filan. Gələn il inşallah. Amma bir şey deyim, o çarxlar da hərə özü üçün, hərə ölkə özü üçün çarxlar çəkəcək, öz səhnəsində, yoxsa necə olacaq ümumiyyətlə olaraq? Yox, ümumiyyətlə çarxlar, belə deyim, bu köynə kadrlardan ibarət. İfaçılardan söz verdilər ki, çox gözəl alınacaq. İnşallah. Bəs səs vermə necə olacaq? Səs vermə olmayacaq. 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 Konsert formatında. Sadəcə əyləncə konsert, şov formatında. Bəs onda birinci, ikinci yerlər olmayacaq. O da olmayacaq. O da olmayacaq. Bəs onda gələnir, o gələnir. Əsas məqsədi odur ki, sadəcə insanlar, bu Eurovision sevən insanlar elə başa düşsün ki, əylənsin bu axşam 3 saat ərzində, yəni qədərsə əylənsin televiz qarşısında. Burada iki dənə məqsəd var. Bu iştirakçıları məyus qoymamaq üçün və eyni zamanda fanatları da məyus qoymamaq üçün. Başa düşdüm. Dostlar, elə Eldar və Nigar xanıma sual vermək istəyirəm. Siz oldunuz birinci, sizdən sonra olmadı, heç kim birinci olmadı. Amma sizlər maşallah birinci. Oldular, sadəcə başqa ölkələr oldu. Necəyən cavab verdim. Bəs əminlik nə? Özünüzdə fikirləşirdiniz mi ki, ola bilər bu birinci, amma olmadı. Bizimkilərdən? Aha, bizimkilərdən. Çoxdur. Mən deyərdim ki, bütün mahnılar çox gözəl mahnılardır, çox gözəl ifalardır, çox gözəl performanslardır. Mən düşünürdüm, Fərid olacaq. Fərid. Amma ikinci, çox təəssüf ki, ikinci yer tutub. Başqalar, başqaları yox. Başqaları düşünmürdüm. Çox yaxın idi Fərid. Sujetimiz var dostlar, sujetə keçid edək və qayıdarıq studiyamıza. Dünyanın və xüsusilə də Avropanın ən mühüm mədəniyyət hadisələrindən biri Avroviziya mahnı müsabiqəsi. 1956-cı ildən Avropa ölkələri arasında keçirilən bu beynəlxalq yarışma dünyanın ən uzun ömürlü yarışması kimi 5 il öncə Guinness-in rekordlar kitabına düşüb. Avroviziyanın maraqlı yaranma tarixçəsi var. Avropa Yayım İttifaqının üzvləri 2-ci Dünya müharibəsindən sonra özünü toparlamağa çalışan Avropa ölkələrini yenidən bir araya gətirmək istəyiblər. Avroviziya ilk dəfə 1956-cı ilin 24 mayında İsveçrənin Lugano şəhərində keçirilir. İlk qalib də elə ev sahibi olan ölkənin təmsilçisi Liz Asya, refren mahnısı ilə olub. Azərbaycan üçün Avroviziya yolu 2008-ci ildən başlayıb. Serbiyanın paytaxtı Belqrad şəhərində baş tutan 53-cü mahnı müsabiqəsində ölkəmizi Elnur Hüseynov və Samir Cavadzadə təmsil edib. İlk dəfə iştirak edib 8-ci pillədə qərarlaşmaq böyük göstərici idi.
Növbəti il Azərbaycanın adından səhnəyə çıxan Aysel Teymurzadə və Araş 3-cü yeri əldə edə bilib. 2010-cu ildə Avroviziyaya yollanan Səfurə Əlizadə 5-ci yerə layiq görülüb. 2011-ci il Avroviziya Azərbaycan üçün xüsusilə yadda qalan oldu. Təmsilçilərimiz Eldar Qasımov və Nigar Cəmal Azərbaycana qalibiyyət qazandırdı. O demək idi ki, növbəti il məhz Azərbaycan müsabiqəyə ev sahibliyi etməlidir. Beləliklə, 2012-ci ildə bütün dünyanın diqqətini özündə cəmləyən Avroviziya Azərbaycanın paytaxtı Bakı şəhərində baş tutdu. Həmin il bizi təmsil edən Səbinə Babayeva 4-cü yerdə qərarlaşdı. 2013-cü ildə Malmö şəhərində böyük səhnəyə Fərid Məmmədov çıxdı və ikinci pilləni əldə etdi. Növbəti ildə təmsilçimiz Dilarə Kazımovanın 22-ci pillədə qərarlaşması mediada geniş müzakirələr səbəb oldu. 2015-ci ildə Viyanada keçirilən müsabiqədə Azərbaycanı Elnur Hüseynov təmsil etdi. Amma bu dəfə tək. O, finalda 12-ci yerə layiq görüldü. 2016-cı ildə vətənimiz müğənni Səmra Rəhimli ilə təmsil olunub. Təbliğat müddətində ifası və görünüşü ilə bütün diqqəti üzərinə çəkməyi bacaran Səmra, təəssüf ki, 17-ci yerdə qərarlaşdı. Sonrakı ildə Diana Hacıyeva estafeti alaraq 14-cü yerə layiq görüldü. 2018-ci ildə Lissabon şəhərində baş tutan möhtəşəm müsabiqədə səhnəyə Aysel Məmmədova çıxsa da, təəssüf ki, o finala keçə bilmədi. 2019-cu ildə İsrailin Tel Aviv şəhərində keçirilən Avroviziya mahnı müsabiqəsində Azərbaycanı Çingiz Mustafayev təmsil etdi. Xüsusilə xanımların sevimlisinə çevrilən və ümumilikdə ən çox bəyənilən ifaçılar sırasında olan Çingiz finalda 8-ci pilləni əldə etdi. Bu il COVID-19 pandemiyası Avroviziyaya da qaçılmaz təsirini göstərib. 65-ci Avroviziya müsabiqəsi Niderlandın Rotterdam şəhərində baş tutmalı idi. Bir çox ölkələr sərhədlərini bağladığı üçün öncə müsabiqəni bu il ləğv etmək təklif olunsa da, onlayn şəkildə həyata keçiriləcəyi elan edilib. Beləliklə, Avroviziya Avropa işıq saçır şüarı ilə keçiriləcək müsabiqə sabah, mayın 16-sı Bakı vaxtı ilə saat 23:00-da yayımlanacaq. Ölkəmizi Kleopatra mahnısı ilə Samirə Əfəndi təmsil edəcək. La Cleopatra. Mesafeler
mesafeler, mesafeler. Bravo. Təşəkkürlər. Sponsorluqda məlumata keçid edək dostlar. Təşəkkürümüzü sponsorlarımıza bildirək. Baş sponsorumuz Metak Plastik Boru Birləşmələrinin üstünlüklərindən biri 100% latundan istehsal olmasıdır. Bu da birləşmələrin paslanmasına imkan vermir. Latun hissəsi xüsusi plastik ayaqlara birləşir və usta montaj etdiyi zaman fırlanmır. Orijinal metak birləşmələrinin hər birinin üzərində Metak şirkətinin loqosu 100% qeyd olunub və şirkət hər bir məhsuluna 50 ilə dək zəmanət verir. Xüsusi sponsorumuz Angilordur. Bütün virus infeksiyaları boğazdan keçərək orqanizmə daxil olur. Antiseptik təsirə malik olan Angilor spreyini istifadə etməklə bu infeksiyaların vaxtında qarşısını ala bilərsiniz. Dr. Müller farma loqosu olan Angilor spreyini alın. Angilor spreyi iltihabı və ağrını tez bir zamanda aradan qaldırır. Angilor boğaz ağrısını kökündən kəsər. Digər sponsorumuz Baku Medical Plaza Sonsuluq Mərkəzidir. Evli tütülüklərin ən böyük arzusu övlad sahibi olmaqdır. Dünyada sonsuluğa son qoymaqda ən müasir üsullarla, effektli sistem, milyonlarca cütlüyün övlad həsrətini sona çatdırır. Baku Medical Plaza Sonsuluq Mərkəzi Babək və Mərkəz filiyalarında bu müalicələri ən sərfəli qiymətə həyata keçirir. Salonlu mebel hər kəsə Ramazan ayı boyunca endirim yaxud hədiyə qazanmaq seçimi etmək imkanı verir. Belə ki, kampaniya zamanı həftənin tək günləri endirim, cüt günləri hədiyə əldə edə bilərsiniz. Bazar günləri seçim öz əlinizdədir. Kampaniya salonlu və çilək mebelə aid bütün məhsullarda həm nəqd, həm faizsiz hissəli satışlar üçün keçərlidir. Seçiminizi özünüz edin, mebelinizi salonludan seçin. Evrolux yazın gəlişi ilə əlaqədar bahar kampaniyasını elan edir. Siz heç yerə çıxmadan, yalnız evdə oturaraq, internet saytımızdan və evrolux.azərbaycan rəsmi Instagram səhifəsindən məşət texnikası və elektronika məhsullarını 40% qədər endirimlə ala bilərsiniz. Qeyd edək ki, bütün filiallarımız artıq fəaliyyətə başladı. Evrolux, siz ən yaxşısına layiqsiniz. Sakit Qocayev küçəsində yerləşən Berlin Alman mağazasına təşrif buyurmuşam. Əziz xanımlar, artıq ayrı-ayrı yüz vəsələr almayacaqsınız, ikisi bir yerdə, həm rəngli paltarlar üçün, həm də ağ paltarlar üçün. Gucci Dora yağları İtaliyanın ən məşhur yağlarıdır. Zeytun yağı, üzüm çərdəyinin yağı və qarğıdalı yağlar. Berlin, əsl Alman keyfiyyəti. Sponsorumuz Belarusiya istehsalı olan Vitex və Belita kosmetika vasitələridir. Vitex keratin seriyalı şampunlar tərkibindəki keratin sayəsində saçları hamarlaşdıraraq yumşaldır. Müalicəvi otlar sayəsində saçlar kökündən ucuna qədər bərpa edilir. Vitex parfum duşgellərini də mütləq sınayın. Belita Vitex, şəxsi gözəllik salonunuz. Best Beef ət məhsulları, ənənəvi standartlara uyğun reseptoralar əsasında Best Beef MT nişanı ilə yüksək keyfiyyətli kalbasa və müxtəlif növ delikates ət məmulatları, sosiska və sardelkaları istehsal edir. Ürəkli ol, ürəklə al tirajlı stimullaşdırıcı lotereya ilə 2020 ədəd uduşlardan biri sənin ola bilər. 2 litrlik final qarğıdalı və günəbaxan yağlarının qapaqlarından çıxan 5 simvollu şifrəni yazıb 6625-ə SMS ilə göndərin və anında 3 dəqiqə danışıq müddəti və ya hər həftə oynanılacaq uduş tirajında iştirak haqqı qazanın. Və qaliblər ürəkli ol, ürəklə al .az saytında hər həftə yayımlanacaq. Eviniz təmirdən yeni çıxıbsa ya da interyerdə müəyyən dəyişikliklər etmək istəyirsinizsə, siz mütləq Farfura baş çəkin. Farfur müştərilərinə geniş seçim imkanı təqdim edir. Məkanlarınızın ölçüsünə və dizayna uyğun çılçıraqlar, yemək və çay dəstləri, hər üsluba uyğun dekor əşyaları, yumşaq oturacaqlar, jurnal masaları və s. əşyaları Farfur Galeridə ən münasib qiymətə əldə edə bilərsiniz. Bu məhsulları onlayn sifariş edə bilərsiniz.
Təşəkkürlər. Bu mahnınızı nədənsə mən çox bəyənirəm, çox xoşlayıram. Gəlin, biraz yaxın gəlin, niyə uzağa dayandınız? Dostlar, sizdən ayrılmaq istəmirik biz. Amma biz ayrılırıq. Bugünkü ünsiyyətiniz və bu səmiyyətimiz bizə çox xoş oldu. Çox müsbət təsir göstərdi. Amma çox təəssüf ki, siz başqa tədbirlərdə də iştirak etməlisiniz, başqa verilişlərdə də iştirak etməlisiniz. Bir balaca bizim verilişimizi tez tərk edəcəksiniz. Dərin təşəkkürümü bildirirəm sizə. Biz də sizə təşəkkürlərimizi bildiririk dəvətinizə görə və inşallah daha tez-tez gələcəyik. İndə nə qədər, Nigar xanım, neçə duetiniz var bu cürə? Bu cürə artıq çox duetlərimiz var. Çünki Nigarın birinci sol albomundan iki mahnıdan çox xoşum gəlib. Onları duet qismində elədik. Və düşünürük, yaxın zamanlarda bir neçə dənə duet mahnı yazdıraq. Yeni mahnılar olmayacaq. Sadəcə dünya ən belə popülər treklərdən ibarət olacaq. Amma kim bilir? Elə vaxt azdır. Aygün bəylərlə necə oldu sizin bu iş birliyiniz? Əslində, mən çoxdandan istəyirdim bu döyədi. Amma Aygün bəylər sizi çox bəyənir, çox istəyir, belə deyək. Bəli, biz çox gözəl bir dostuq. İndiyə qədər dönüş etimiz var. Və düşünürük hələ, inşallah, bəlkə bir dənə də döyət gələcək. Ooo, inşallah. İndi mahnını, əslində, musiqi hazırdır. Onu ucu bəst elədim. Və qaldı sözlər. Amma əla səsləndir. Bir şey də deyim, Leyla da şanslı aparıcılarımızdandır. 2011-ci ildə həmin o müsabiqədə sizi sevinç hisslərlə bəyan edən... Və 2012-də aparıcı oldu, Eurovision aparıcısı oldu Azərbaycanda. Amma birinciləri xanım elan edib. O, ümumiyyətlə, necə bir hissdir? Bilirdiniz onu? Harada, hansı anlarda hiss etdiniz? Hansı anlarda hiss etdiniz? Bu mümkün deyil idi bunu bilmək. Yox, hansı anlarda artıq sona, finala doğru? Səs vermənin axırına yaxın. Yəni, bu, əgər, bilmirəm, kimsə xatırlayırmı o rəqəmləri, o günləri? O günü mən çox gözəl xatırlayıram. Və bilirsiniz, böyük həyəcanı da, böyük sevinci də, İraq olsun, böyük və ya hər hansı bir çox dərin sarsıdıcı bir xəbəri də təklikdə almaq çox çətindir. Çünki nə qədər insan, mən şəxsən introvert də olsam, amma o məqamda kimdənsə paylaşmaq istəyirsən də, şərhçi kabinasında tək oturaraq başa düşmək ki, neçə ildə əziyyət çəkdiyiniz nəhayət alınıb və bu dəqiqə və səhnədə dayanan Eldar, Nigar, bizim uşaqlarımız artıq qələbə sevincini yaşayırlar və sən də burada dayanmışsan, akvariumun içində bilmirsən kimə deyəsən, ancaq qışqırmaq. Yəni, bu həqiqətən... Efirdə o qışqırıtı, haykırıtını bildirdiniz, yoxsa sakin... Mən qışqırırdım. Qışqırırdınız, ha? Mən qışqırırdım. Mən qışqırırdım, bəli. Yəni, orada emosiya saxlamaq, özünü belə səliqələ aparmağın heç yeri yoxdur. O mümkün deyil. Həm də bizim interneti bürüyüb artıq bu səs. İsterika bir şey olmuş, hamı da deyə bilərəm, hamı səsimizi itirdik, İsa da isterika dedi belə, hamı itirdi səsini. Həmin, vaxtımız azalır, həmin an kimə zəng çaldınız, Nigar xanım siz? Mən heç başımız işləyirdi ki, o zaman. Valideynlər. Ata alana. Mən valideynləri oradaydı əslində. Bəli. Amma səhəsi gün ən birinci... Kimlə bölüşmək istəyirdiniz də o birinciliyi, kiminlə? Bizdə vaxt yox idi. Bizi ondan sonra aparıblar mətbuat konferansına. Ondan sonra bizi dövlət başçımız və birinci leydi, birinci vizibizi, Mirvan xanım bizə zəng eliblər. Ən birinci fonkolulardan. Bundan əziz nə ola bilər. Dərin təşəkkürümü bildirəm hər ikinizə. İnşallah növbəti dəfə... Peki, siz oxuyasın. Növbəti dəfə sizi yenə də çağıracam, amma vaxtınız olsun, yaxşı? Bəli, çox sağ olun. Minnətdarlığı bildirdik. Çox sağ olun. Buyurun. Sual verəcəm sizə. Ümumiyyətlə, həmin müsabiqədə mahnılar necə seçilir? Ümumiyyətlə, Azərbaycan millilizmi hökmən olmalıdır mı? Hansı bir ifa 3 dəqiqəli, 4 dəqiqəli musiqin içərisində hiss olunmalıdır mı? Ümumiyyətlə, Azərbaycan seçimlərindən söhbət gedirsə, yoxsa ümumiyyətlə... Ümumiyyətlə. Hər ölkənin öz, belə deyim, seçim alqoritmi var, seçim üslubu var. Deməli, məsəl üçün, məncə Azərbaycanda, yəni... Komandada olduğum üçün demirəm. Amma məncə gözəl formulalardan biri Azərbaycandadır. Çünki, məsəl üçün, başqa ölkələrdə
seçim belə baş. Məsələn, İsveçdə, yəni Melodi Festivali deyilən bir tədbir var. Hər il keçirilir və hətta deyim sizə, onun reytingi Avroviziyadan da heç də aşağı deyil. Çox populyar bir tədbirdir. Və o 10 ifaçıdan ibarət bir grand final gecəsi olur. Və o ifaçı ki, həmən mahnı ilə qalib gəldi, konkret o mahnı ilə təmsil edir İsveçi Avroviziya mahnı müsabiqəsində. Amma bizdə, bizdə başqa cürədir. Bizim seçdiyimiz musiqiləri deyirəm. Yəni orada artıq hiss et, yəni gözünü musiqiyə qulaq. Biləcəksən ki, bu Azərbaycandır. Yəni musiqini hiss etmək olur, onu demək istəyirəm. Bilmək olur. Var idi. Bu mütləq şərt deyil əlbəttə ki, hər il Azərbaycan melizmləri musiqidə olsun. Amma uyğundursa, ümumiyyətlə mahnı salmaq olar. Hə, olar. Elə onu bilmək istəyirəm. Olar, olar, əlbəttə. Digər qonağımızı dəvət edək. Bu xanım neçənci ildə olmuşdu? Dilara xanım. Dilara 2014. 14-də idi. Və onun da belə deyək öz performansı var və gözəldir və onun xətrini də çox istəyirəm. Dilarə Kazımova gəlir dostlar. Dəm, dəm, dəm olmuşam neynim, dərd ilə həm dəm olmuşam. Eynim, dəm, dəm, dəm olmuşam, neynim, əhvalı hər dəm olmuşam, neynim. Tutti, biraz çok sağ olun. Görüntü size. Güzel.
Akşamınız xeyir olsun. Ve Dilara xanım da lap gözəl. Kefiniz necədir? Xoş gəlmisiniz. Çox gözəldir. Mən çox darıxmışam efirlər üçün, sizin üçün. Ne edirsiniz? Karantində oturmuşum. Bayaq qısqanclıq var. Bizim redaktor söylür ki, hamıya burada yazılıb suallar siz, amma niyə Dilaraya sən yazır deyə müraciət edir aparıcı. Mənə deyirəm, Dilara xanım mən illərlə tanıyıram. Yəni bizdə qonaq olub və səmimiyyətimiz var ona görə. Bəli, və mən sən də deyə bilərəm sizdə. Mən də sizi çox istəyirəm. Və afərin ki bu gözəl belə deyək ifa ilə bizi feysiyab etdiniz. Hətta Leyla xanım baxdım ki biraz Leyla hərək. Xanımla biz yaxın dostuq. Və Leyla xanım məni çox istəyirəm. Leyla xanım bunu bilir. Bugün, mən də onu çox istəyirəm, o da bunu. Yəni ünsiyyət gözəl, səmimiyyət var burada bu verilişdə. Bayaq elə iki qonağımızı da buraxmaq istəmirdim. Çoxdandan tanışıq, illərlə. 10 il olar məncə. 10 ildən çox. 10 il, 10-a qədər istəyir olar. Hə. Biz burada artıq yəni dostuq hamımız. Çox gözəldir bu. Bayaq müsabiqədən danışırdı ki, müsabiqədən çox sonra çox arxayın olur, amma maşallah Dilara, sizdə arxayınçılıq yoxdur. Siz işləyirsiniz, yeni-yeni ifalar təqdim edirsiniz. Bəli, və yeni ifalar olacaq, sadəcə sırayla vaxtını gözləyirlər. Birazdan təqdim edəcəm mahnılar. Yəni 4 dənə mahnı hazırdır artıq. 4 mahnı hətta hazırdır. Müsabiqədə neçənci ildir? 2014. O gün necə xatırlayırsınız? Getdiniz, dediniz ki, birinci olacağım, gələcəm, amma... Bəli, birinci olmaq istəyir. Hətta bookmakerlər bizə birinci ya da beşinci, maksimum beşinci yer vermişdilər. Amma hər şey orada dəyişirdi bir moment və əlbəttə ki, mən çox üzüldüm, çox ağlayırdım. Çünki birinci yer gözləyirdim, minimum onluğa düşməyi biz gözləyirdik. Amma alınmadı və çox üzüldüm. Və çox stres keçirdim, yəni bir-iki ay mən fikirləşmişdim bu barədə, niyə belə oldu və s. Amma başa düşdüm ki, yəqin ki, qismətdir. Bu bir oyundur, bir yarışmadır, bir müsabiqədir. Bilirsiniz, bax, elə o, özür istəyirəm, müdaxilə edəcəm. Çünki Dilarəni bu dəqiqə müdafiə etməyəcəm də, Dilarə gözəl musiqiçidir, hər şey ondan başlayır. Birinci növbədə Dilarə musiqiçidir, daha sonra artıq ifaçı kimi onu qiymətləndiririk. Müsabiqənin elə çətin, təzadlı bir məsələsi də ondan ibarətdir ki, ya kiməsə uğur gətirir, onu özündən əmin eləyir. Ya da illərin təcrübəsi olan ifaçı gəlir ora, 3 dəqiqənin içində olan o ümidini, o olan imicini itirir. Patrisia Kaz gözümüzün önündədir. Engelbert Humperdinck, bu qrupu, bilməzsən kimlər, Kenan Doğru, Hadisə. Yəni, böyük bir risk tələb edir bu müsabiqədə iştirak etmək. Angan kimi bir dünyanı lərzəyə gətirən ifaçı gəldi orada və heç bir şey də bilmədi. Yəni, o anda, indi və burada baş verənlər əsas önəm daşıyır. Bu, nə ifaçının zəif ifaçı olduğuna heç bir işarə deyil, dəlalət etmir. Sadəcə vibrasiya var da, sadəcə həmin anın hökmü var ki, o dəfə alınmadı, amma Dilarə ondan sonra heç dayanmadı ki. Və nə yaxşı da ki, dayanmadı. Təbii. Dəvət edək digər qonağımızı. Bu xanım isə, İsa bəy, nə vaxt? 21-ci. Dəvət edəcəyimiz. Bu il bizim... Samirə əfəndi gəlir. Xoş gəlmişsiniz. Dəvət edək gözəl bir ifası ilə giriş etsin. Bir
soyuq idi otağım, bu zəhər mənim. Çağır, soruş, danış, bağır yenə. Qonağı da bilmədim, bu zəhər gəmi. Son gülümün son ətri, sənsiz, sənsizliyimin son həddi. Bax mənə, bu ürəyim səni, amma çox uzaq mənə. Kaş sevməkdən yorulsaydıq, yorulsaydıq biz yenə. Çok ağladım, sevgimi danmadım. Bir haber almadım, halımı duymadım, sinemi dağladım. Sensiz çok ağladım, sevgimi danmadım. Bir haber almadım, halımı Hamını mat qoyduz, qaldıq ki, əl çalaq yoxsa. Xoş gəlmişsiniz, gəlin siz də eləşin. Gözəl ifadə. Bu il Azərbaycanı siz təmsil edəcəksiniz. İnşallah. Bəs biraz məyus olmadınızmı? Burada birinci, ikinci, üçüncü yer olmayacaq. Əslində, gələn il üçün düşünürəm, böyük hazırlıqlar ola bilər və bir il var hələ qabaqda. Bu ildən danışırıqsa, təbii ki, üzüldüm. Çox üzüldüm, amma yəni özümü toparladım və işə davam, məşqlərə davam. Bəlkə də özlüyünüzdə... Sağlamlıq hər şeydən önəmlidir də. Əmin idiniz ki, gedəcəksiniz, heç olmasa ikincini qazanıb gələcəksiniz. Yox da bir fikir idi. Məqsəd birdir. Birinci olmalıydı. Məqsəd bir dənədir. İsa bəy, ümumiyyətlə, bu il belə oldu. Ümumiyyətlə, belə olmamışdı da Eurovision Almanın müsabiqəsində bu tarixdə. Tarixdə belə şey olmamışdı və məncə məyus olmaq lazım deyirik. Çünki bu unikal şansdır. Tarixdə, Eurovision tarixində belə bir şey olmamışdı. Belə bir şey də olmamışdı. İfaçı 2 il, 2020-də, 2021-də eyni ifaçı. 21-də də eyni olacaq. Samir olacaq. Onu qaxşıdır da. Bu il indi belə oldu. Daha yaxşı hazırlaşarsınız. İnşallah 2021-də. İnşallah. Bugün İnstagrama nəzər saldım. Dostlar yazıblar ki, bugün gözəl xanımların əhatəsindəsiniz, Zaur. Maşallah, gözəl, bayaq da elə Nigar xanım da gəldi. Onunla da xoş, səmimi söhbətimiz oldu. Dilara xanım da buradadır. Hər şey gözəldir. Dilara xanım, sizdən ümumiyyətlə duet tanınmış ulduzlardan təklif olur, yoxsa... Elə bir təkliflər gəlir. Biz Mir Yusiflə illərlə duet elə bilmirik. Çünki nəsə mahnı xoşumuza gəlmir ya da sözlər. İllərlə biz çalışırıq, amma olacaq məncə. Amma buna baxmaraq, onun klipində artıq çəkilmişsiniz. Bəli, onun klipində mən çəkilmişsiniz. Rəqs edə bilirəm, amma mahnı nəsə alınmır bizdə. Çünki biz bir-iki dənə mahnı baxmışdı, xoşumuza gəlmədi. Sonra atdıq qırağı, məncə yeni başlayacaq. Bəs iki xanımın, iki qızın bir yerə duet oxumağa necə baxırsınız? Çox gözəl və mən deyirdim ki, maraqlı olar da Aygün xanımla, məsələn, iki Kazımova səhnədə. Aygün Kazımova və Dilarə Kazımova. Yəni, soyadlara görə maraqlılardan da. Elə bu təklifi buradan edin də? Təklif artıq etmirəm. Məsələn, deyib? Dedi, eləyək. Maraqı var məncə. Amma yenə də biz hazır eləməli hər şey və yenə də qayıtmalıdır. Təsəvvürüz, iki dənə ekspresiv və çox emosional və çox cazibədar xanım. Və geyim tərzləri də biraz oxşardı. Geyim tərzləri falan mən artıq... Mən də onu demək istəyirdim. Amma maraqlı olardı. Ümumiyyətlə, efir səhnə gözəlliyi çox sevir.
Mənə elə gəlir, siz də bir gözəllik edə bilərsiniz, yarada bilərsiniz. Mən də çox istərdim, planlarım var. Amma gözləyirik mahnını, gözəl mahnını gözləyirik. Çünki Aygün xanıma da əlbəttə ki, birinci Aygün xanımın xoşuna gəlməlidir sonra və İndi mahnının üzərində işləyir əslində. Buradan da Aygün xanıma salamlar çatdırırıq və bir təbrikimiz də var. Bugün Şeyx Əbdülün Azərbaycan Respublikasının xalq artistinin ad günüdür, doğum günüdür. Əbdül müəllimi ad günü münasibətilə Xəzər televiziyası və 5-də 5 komandası adından təbrik edirik. Ad gününüz mübarək. Keçirik reklamlara. Dəyərli dostlarımız, qonaqlarımız, Avrovizyon mahnı müsabiqəsinin təbii ki, iştirakçıları və bu ildə təbii ki, Samirə xanım təmsil edəcək. Kleopatra mahnısını eşitmək istəyirdik, amma nədənsə olmadı bugün. Səbəb nədir? Böyüklərdən sonra. İsa bəy? Sadəcə olaraq ayın 16-sına görə qədər. Yəni, bu sadəcə hüquqi məsələlərdir, yəni ifa edə bilməz, amma 16-sından sonra əlbəttə ki, yəni Eurovision-dan sonra ifa edə bilər. Elə ölkə varmı orada, yəni icazə verilmədi və yaxud da iştirak edəmək hüququndan belə deyək də uzaqlaşdı? Gələn il üçün? Bu ilə. Sualınızı anlamadım. Ümumiyyətlə, elə bir ölkə varmı? Bu ölkə orada iştirak edə bilməyəcək müsabiqədə. Bu il, yəni koronavirusla bağlı deyirsiniz. Yox, bütün ölkələr iştirak edəcək bu il. Bəs gələn ilə artıq bəllidir? Gələn ilə mən bildiyimə görə... Ölkələrin yarısı artıq bu ilki ifaçıları təsdiqlədi gələn ilə. Amma bildiyimə görə, məsəl üçün, Böyük Britaniya hər ləf ki... İndi hələ çox tezdir. Çox tezdir, amma yenə deyim, Azərbaycan da o ölkələrin sırasındadır ki, təsdiqləyib öz ifaçını gələn ilə Samirə Efendi olacaq. Amma gələn il üçün ölkələrin yarısı hələ ki fikirləşir. Bir də bir şey soruşum sizə, İsa bəy. Seçim turlarında ümumiyyətlə yaş həddi yoxdur. Var, minimum var. 16, mən səhv etmirəm. Amma maksimum? Maksimum yoxdur. Yoxdur. Elə ifaçılar varmı? İstəyirlər ki, həmin müsabiqədə iştirak etmək, amma nəyə görəsə, hansı səbəblərə görəsə iştirak edə bilməz. Elə bir şeylər var? Yox. O da yoxdur. Yox, mahnıların mövzularına məhdudiyyət qoyula bilər əlbəttə ki, amma bu çoxlar üçün bəlli olan bu aksioma kimi bir bəlli olan bir səbəblərdir. Yəni, nasizm və terrorizm və filan mövzularla bağlı mahnılar ifa oluna bilməz, təbii ki. Amma hər bir mövzu bağlı. Məsələn, siz deyə bilərsinizmə, məsələn, gələn il artıq bildik ki, xanımda o birisi illərdə filan müğənnini iştirak etsə, uğur əldə etmək olar. Yəni, görürsünüz indidən onu, o müğənnində. Mən həmşə deyirəm ki, soruşanda bu uğur formulası, qalibiyyət filan, məncə bu nə ifaçıdan, nə mahnıdan təklikdə asılı olan şeylərdə bu kompleks şəkilində bir vəhdət təşkil edir və puzzle kimi yığılır və uğurlu çıxış, yüksək pillə. Yəni, bu demək olmaz ki, mahnı, ifaçı, səhnə, hər şey birlikdə olmalıdır. Eşidimi görə, Leyla xan, bu il şərhçi Murad Arif olacaq, ha? Bəli, sabah canlı yayımı, həmin o efir hər nə olacaqsa, o yarışma deyildi konserti, Murad Arif, həmkarımız Murad Arif şərh eləyəcək. Ona da uğurlar arzu edirik, buradan yeri gəlmişkən. Təşəkkürümüzü yenə də sponsorlarımıza bildirək və sonra Dilara xanından gözəl bir ifa eşidəcəyik. Sponsorumuz Metak Plastik Boru Birləşmələrinin üstünlüklərindən biri 100% latundan istehsal olmasıdır. Bu da birləşmələrin paslanmasına imkan vermir. Latun hissəsi xüsusi plastik ayaqlara birləşir və usta montaj etdiyi zaman fırlanmır. Orijinal metak birləşmələrinin hər birinin üzərində metak şirkətinin loqosu 100% qeyd olunub və şirkət hər bir məhsuluna 50 ilə dək zəmanət verir. Xüsusi sponsorumuz Angilordur. Bütün virus infeksiyaları boğazdan keçərək orqanizmə daxil olur. Antiseptik təsirə malik olan Angilor spreyini istifadə etməklə bu infeksiyaların vaxtında qarşısını ala bilərsiniz. Dr. Müller farmaloqosu olan Angilor spreyini alın. Angilor spreyi iltihabı və ağrını tez bir zamanda aradan qaldırır. Angilor boğaz ağrısını kökündən kəsər. Digər sponsorumuz Baku Medical Plaza Sonsuluq Mərkəzidir. Evli çütlüklərin ən böyük arzusu övlad sahibi olmaqdır. Dünyada sonsuluğa son qoymaqda ən müasir üsullarla, effektli sistem, milyonlarca cütlüyün övlad həsrətini sona çatdırır. Baku Medical Plaza Sonsuluq Mərkəzi Babək və Mərkəz filiyalarında bu müalicələri ən sərfəli qiymətə həyata keçirir.
Salonlu Mebel hər kəsə Ramazan ayı boyunca endirim yaxud hədiyə qazanmaq seçimi etmək imkanı verir. Belə ki, kampaniya zamanı həftənin tək günləri endirim, cüt günləri hədiyə əldə edə bilərsiniz. Bazar günləri seçimi öz əlinizdədir. Kampaniya Salonlu və Çilək Mebelə aid bütün məhsullarda həm nəqd, həm faizsiz hissəli satışlar üçün keçərlidir. Seçiminizi özünüz edin, mebelinizi Salonlu-dan seçin. Evrolux yazın gəlişi ilə əlaqədar bahar kampaniyasını elan edir. Siz heç yerə çıxmadan, yalnız evdə oturaraq, internet saytımızdan və evrolux.azərbaycan rəsmi Instagram səhifəsindən məşə texnikası və elektronika məhsullarını 40%-ə qədər endirimlə ala bilərsiniz. Qeyd edək ki, bütün filiallarımız artıq fəaliyyətə başladı. Evrolux, siz ən yaxşısına layiqsiniz. Sakit Qocayev küçəsində yerləşən Berlin Alman mağazasına təşrif buyurmuşam. Almanya'nın ən məşhur brendi olan Douglas firmasının məhsullarını sizlərə təqdim edirik. Bədən spreyləri, əl kremləri, ətirli şamlar, tirlər və s. Əziz xanımlar, başqa yerə getməyə ehtiyac qalmır. Artıq gəlirsiniz Berlinə. Əziz xanımlar, artıq ayrı-ayrı yüz vəsitələri almayacaqsınız. İkisi bir yerdə, həm rəngli paltarlar üçün, həm də ağ paltarlar üçün. Berlin, əsl Alman keyfiyyəti. Sponsorumuz Belarusiya istehsalı olan Vitex və Belita kosmetika vasitələridir. Vitex keratin seriyalı şampunlar tərkibindəki keratin sayəsində saçları hamarlaşdıraraq yumşaldır. Müalicəvi otlar sayəsində saçlar kökündən ucuna qədər bərpa edilir. Vitex parfum duş gellərini də mütləq sınayın. Belita Vitex, şəxsi gözəllik salonunuz. Base Beef ət məhsulları, ənənəvi standartlara uyğun resepturalar əsasında Base Beef MT nişanı ilə yüksək keyfiyyətli kalbasa və müxtəlif növ delikates ət məmulatları, sosiska və sardelkaları istehsal edir. Ürəkli ol, ürəklə al tirajlı stimullaşdırıcı lotereya ilə 2020 ədəd uduşlardan biri sənin ola bilər. 2 litrlik final qarğıdalı və günəbaxan yağlarının qapaqlarından çıxan 5 simvollu şifrəni yazıb 6625-ə SMS ilə göndərin və anında 3 dəqiqə danışıq müddəti və ya hər həftə oynanılacaq uduş tirajında iştirak haqqı qazanın. Və qaliblər ürəkli ol, ürəklə al .az saytında hər həftə yayımlanacaq. Eviniz təmirdən yeni çıxıbsa ya da interyerdə müəyyən dəyişikliklər etmək istəyirsinizsə, siz mütləq Farfura baş çəkin. Farfur müştərilərinə geniş seçim imkanı təqdim edir. Məkanlarınızın ölçüsünə və dizayna uyğun çılçıraqlar, yemək və çay dəstləri, hər üsluba uyğun dekor əşyaları, yumşaq oturacaqlar, jurnal masaları və s. əşyaları Farfur Gallery-də ən münasib qiymətə əldə edə bilərsiniz. Bu məhsulları onlayn sifariş edə bilərsiniz. Təşəkkürlər sponsorlarımıza və bəyan edim ki, dəyərli tamaşaçılarımız, 18 may gecə 12-dən etibarən karantin rejiminin növbəti yumuşalma mərhələsi həyata keçiriləcək. Bunlar nələrdən ibarətdir? 1. Bulvar, park və istirahət məkanlarına girişə tətbiq olunan məhdudiyyət 10 nəfərdən artıq qruplarda cəmləşmək şərti ilə götürülür. 2. Restoran, kafe, çay evlərində, eləcə də bütün ictimai yayışə məkanlarında müştərilərə yerində xidmət 8-dən 18-ə qədər və digər, yəni evdə bilmirəm yaşlı nənə, baba, ata var idi, 65 yaşından yuxarı insanların evdən çıxmasına artıq icazə veriləcəkdir. Bu da bir şad xəbərdir, bir də SMS icazəsi ləğv olundu. Yəni artıq 18-in may gecə saat 12-dən sonra. Darıxmışdınız, hə? Çöl üçün, bayır üçün. 20 may mənim adı günümdür. Neçəsi? 20 may. Bilmirəm, neyim, çox sağ olun. 18-ə qədər qeyd edə bilərsən. Yəni, saat 6-ya qədər. 6-dan sonra evdə. Aha. Mən fikirləşirdim, necə adı günü keçirdim. Yaxşı ki, nəsə açılır. Bu çox gözəldir. Mən çox sevindim. Leyla xanım, sizin evdə... Deyəsən, yavaş-yavaş qayıdırıq. Köhnə abhavaya. Köhnə abhavaya, köhnə ritmə. Birisi çox çətindir. Düzdür, insan zülmə tabidir. Bu, tamamilə həyatın alt-üst olması deməkdir. Hər şey tamamilə dəyişir. Yəni, birdən-birə belə bir dəyişikliyə əlbəttə ki, hazır deyildik. Amma tək ki, sağlamlıq olsun, tək ki, böyüklərimizin, nə bilim, uşaqların canı sağlam olsun, hamımız həmçinin, yəni siz də əsas can sağlığıdır. Bir daha bunun üzərinə gəldik ki, nə qədər də adiləşmişdi o söz, hamıya can sağlığı, can sağlığı deyincə deyirlər, əşib, adi arzudur, amma adi deyil, ən vacib arzudur. Ən vacib arzulardan biridir. İsa bəy, sizdə var idi yaşlı... Bəli, anam çox sevinir. Bugün artıq zəng vurmuşdur ki, birinci gün mən... Artıq çölə çıxa biləcəm. Çıxa bilərəm, hə. Onlar da qınamayaq da, bütün günə evdə oturmaq, o da çətin idi.
Bəs Samirə xanım sizdə də var idi elə? Yaşlı və yaxud da? Yox. Yox. Amma siz sərbəst çıxa bilirdiniz? Mən karantindaydım, evdən çıxmırdım. Bəs, sadəcə lazım olanda SMS gözləyib. Müsabiqəyə? Karantin elan olunanda artıq hər şey dayandı zaten. Dayandı. Amma belə lazım olanda SMS göndərib çıxdım. Ümumiyyətlə, komanda nə məsləhət verirdi sizə? Yarış qabağı, müsabiqə qabağı. Bunu belə et. Sözsüz, yəni, hər şey müzakirə olunurdu. Yarımçıq nəsə bir var, dedin ki, yaxşı ki, belə oldu, bir ildən sonra daha bir partlayış edəcəyəm. Yox, elə demədim. Tam hazır idiniz, ha? Özümü hazır hiss eləyirdim. Özümü tam toparlanmış, hazır hiss eləyirdim ki... Belə oldu. Dilara xanım, sizdən bir ifa istəyərdik. Növbəti ifaya keçir edək. Nə oxuyacaqsınız? Heç vecmə deyilsən, yeni mahnıdır. Nə heç vecmə deyil? Heç vecmə. Ümumiyyətlə, istər aparıcı oldu, istər müğənnə oldu, efirə çıxan hər bir kəsin ümumiyyətlə öz dəst xətti olmalıdır, öz yolu olmalıdır. Siz də təbii ki, öz orijinallığınızla seçilirsiniz, yəni özünüzün qeyri-adiliyinizlə təbii ki, tamaşaçı cəlb etmişsiniz. Bu çiçəklər sizədir, xanımlar. Ağ çiçəyimlə bu biri sizin. Çox sağ olun, nə gözəl. Elə xan, bu sizə. Təşəkkür edirəm, çox sağ olun. Bu da sizə. Gedəndə bizdən bir... Hədiyə kimi qəbul edə bilərsiniz. Xəbərlərə bağlanırıq, dəyəri dostlarımız.
Xanım Yadigarlı'nın təqdimatında saat 21.00'a nəzərə tutulan xəbər bloku və xanım təzə nə xəbər var sizdən eşidək. Salam Zaur, sizi, qonaqlarınızı və bütün tamaşaçıları salamlayıram. Saat 21.00'da Xəzər Xəbərin əsas buraxılışında görüb biləcəkləriniz qısa anonslarda. Xüsusi karantin rejimi ilə bağlı bir sıra qaydalar yumşaldılır. Hansı sahələr üzrə məhdudiyyətlər aradan qaldırılacaq Xəzər Xəbərdə biləcəksiniz. Daha 101 nəfərdə COVID-19 aşkarlanıb bir nəfər vəfat edib, 53 nəfər müalicə olunaraq sağalıb. Bəzi daşıyıcılar virusun təhlükəsinə biganə yanaşırlar. Bir sıra avtobuslardan dezinfeksiya məhlulları yığışdırılıb. Bakının mərkəzində 4 küçə genişləndirilir, hərəkət intensivliyini təmin edəcək yeni yol qovşağı yaradılır. Sosial şəbəkələrdə cinayətkarlığı təbliğ edən şəxs həbs edilib. Zaqatalada isə 10-cu sinif şagirdi 1-ci kurs tələbəsini qətlə yetirib. Hadisə şəxsi münasibətlər zəminində baş verib. Bu və digər xəbərlər barədə daha ətraflı məlumatı 15 dəqiqədən sonra Xəzər Xəbərin əsas buraxılışında izləyə biləcəksiniz. Odur ki, Xəzər Xəbəri izləməyi unutmayın. Zaur, məndən bu qədər. Yəni, saat 21.00'da, 5-5'dən dərhal sonra. Təbriklər var, ünvanına çatdırım. Mir Hüseyinin ad günüdür, hərbi xidmətdədir, ailəsi təbrik edir, dostu Əhməd təbrik edir, biz də təbrikə qoşuluruq. Əməkdaşımız Rasimin atası Mehman bəyin 62 yaşı olur, onu da ailəsi təbrik edir, təbrikə biz də qoşuluruq. Bu yaxınlarda Dilara xanımın da ad günü olacaq, onu da yeri gəlmiş yenilərindən bütün burada əyləşənlər adından təbrik edək. Çox sağ olun. Amma adam hiss eləmir. Əslində, mən hiss eləmir ki, ad günüm olacaq 5 gündən sonra. Birdən ayıldım ki, ad günüm olacaq. Yəni, bu, ümumiyyətlə, koronavirus cəmatı bir təhər elədi. Bir təhər, bəli, mən hərdən bir toyundan qaldı, tədbir edən. Soruşuram həmçə, deyilər ki, məsələn, 19 mədir hansı gündür bugün? Yəni, heç itirirəm. Yavaş-yavaş proqramımızın sonuna gəlib çatdıq. Samir xanım, sizə uğurlar arzu edirik. İnşallah 2021-ci ildə canlı-canlı sizin performansınızı elə efirdən görək və inşallah orada aparıcı kim olacaq? 2021-də, hələ bilinmir. Hələ bilinmir. Aparıcı sevinərək söyləsin ki, birinci yerdə artıq Samirə əfəndidir. Çox sağ olun, inşallah. Çox sağ olun. Çox sağ olun, dərin təşəkkürümü bildirirəm hər birinizə. Siz çox sağ olun. Sağ olun, çox sağ olun. Çox şad edin, sizi gördüm. Bizim üçün də xoş oldu, sizinlərlə görüşdük. Çox sağ olun. Görüşmək ümidi ilə deyirəm, dəyərli tamaşaçılar. Həftənin birinci günü, yeni iş həftəsində görüşəcəyik. Dialonda salamat qalın. Yenə də 5-də 5-ə baxa bilmədim. Heç də təəssüflənməyin. Xəzər Media YouTube kanalına abunə olun, bizi oradan izləyin.